Старый Салтов, выезд. Ukrayna Silahlı Qüvvələrinin 227-ci batalyonu Xarkov vilayətinin Stary Saltov qəsəbəsində işğalçı Rus ordusuna məxsus T-90 tankını məhv edib. Bu barədə Ukrayna saytları məlumat yayıb. Tankın vurulduğu yerdən 1 kilometr məsafədə işğalçılar mülki vətəndaşları daşıyan avtomobilləri gülləbaran edib. Qeyd edək ki, Stary Saltov qəsəbəsi bir neçə gün əvvəl Rus işğalçılarından azad edilib. Новейший танк России Т-90, который был уничтожен бойцами 227-го батальона. Километры отсюда стоит разбитая колонна гражданских машин, которые расстреляны российской армией. В ней много погибших наших сограждан. Мы отомстили за вас, родные наши. Извините, что мы не защитили вас раньше, что вы погибли там. Мы за вас отомстили. Слава Украине! Слава! Слава!